Salamlar, vaxtınız xeyir. Efirdə Cətifi Xəbər Mərkəzinin hazırladığı xəbər xətti, studiyada sizinlə Valeh Dadaşovdur. Ermənistan Silahlı Qüvvələrinin bölmələri iyunun 17-si və 18-də Tərtər rayonunun Qapanlı və Çaylı kəndləri, eləcə də Xocavənd rayonunun Kropatkino kəndi yaxınlığında yerləşən mövqələrindən Azərbaycan Silahlı Qüvvələrinin üzbəüz mövqələrinə avtomat, pulemyot və qumbar atanlardan atış etdiblər. Müdafiə Nazirliyinin mətbuat xidmətinin xəbərinə görə bu dəfə də milli ordu itki verməyib, düşmən isə cavab atəşi ilə susdurulub. Ermənistan ordusunun iyunun 17-si axşam saatlarında Tərtər rayonu istiqamətində atəşkəsi pozması nəticəsində əraziyə düşən mərmilər yanğına səbəb olub. Alovun Qırmızı kənd yaşayış məntəqəsi yaxınlığında xüsusilə güclü olduğu və yanğının gecə saatlarına qədər davam etdiyi bildirilir. Qeyd edək ki, ermənilərin Qapanlı kəndi atəşə tutması nəticəsində əhalinin bir neçə baş malqarası güllə yarası alıb. Növbəti materialımız dünyanın bir çox ölkələrini velosipedlə səyahətə çıxan iki Almaniyalı turistlə bağlı olacaq. Dünya xalqlarının mədəniyyəti ilə yaxından tanış olmaq istəyən bu gənclər 6000 kilometr yolu qət edərək Rumuniya, Bolqaristan, Slovakiya, Türkiyə, Gürcüstanda olublar. Dediklərinə görə səyahətləri içində yekunlaşacaq. Səfər zamanı Lənkəranda olan gənclər əməkdaşımıza müsahibə verərkən ən çox sevdikləri iki ölkənin adını açıqlayıblar. Bu ölkələr Azərbaycan və Türkiyə olub. Onlar 29 yaşlı Tobias Pieper və 26 yaşlı Nicole Frank'dır. Mart ayının 15-dən səyahətə çıxan yolçuların səfərləri noyabr ayını yekunlaşacaq. Səyahətə Almaniyadan start götürmüşük. Avropanın bir çox ölkələrində olmuşuq. Rumuniya, Bolqaristan, Slovakiya, Türkiyə, Gürcüstan və hal-hazırda Azərbaycandayıq. Sonda səyahətimizi Çində yekunlaşdıracağıq. Məqsədimiz dünyanı görmək idi. Sadəcə Almaniyanı tanıyıb, oranın adət-ənənələrini bilirdik. İndi Veysabedin köməyi ilə dünya və insanlar ilə tanış oluruq. Səyahətimiz boyu Türkiyə və Azərbaycan bizim üçün çox maraqlıdır. Veysabed ilə bağlı bir qədər problemlərimiz olub. 6000 kilometr yol qət etmişik, amma çətinliklərlə bacarırıq. Səyahətin maliyyə tərəflərinə gəlincə, onların heç sponsoru da yoxdur. Sponsor tapmaq çox çətindir. Sponsorla bağlı bir qədər sənəd problemlərimiz var idi. Ona görə də alınmadı və biz azadıq. Biz tələbə idik. Dünya səyahətinə çıxmaq üçün 2 il ərzində pul topladıq. Buna nail olduq və bu işin öhdəsindən şəxsən özümüz gəlirik. Digər turist Nicole Frank zərif cinsin nümayəndəsi olmasına baxmayaraq, bu səyahətin öhdəsindən lazımınca gəlir. Gəzdiyim ölkələr boyu hələ ki, bura qədər heç bir problemim olmayıb, amma sıradakı səyahətimiz İran İslam Respublikasınadır. Bu mənim üçün çox maraqlıdır. Mən başımı bağlamalıyam və açıq-saçıq geyinməliyəm. Buna baxmayaraq, özümü bütün bunlara hazırlamışam. Məlumat üçün bildirək ki, bu cütlüyü həm də sevgilidirlər. Turistlər toylarını səyahəti başa vurduqdan sonra Almaniyaya qaydaraq qeyd edəcəklərini söylədilər. Səyahətçilər həftənin cümə günü İranda olacaqlar. Qurban Bağrılı, Rövşən Əzimov, Xəbər Xətti, Lənkəran.